Asan könüllülərinin 3-cü karyera sərğisi təşkil olunub və əlbəttə ki, karyera sərğisinə bir çox gənclər maraq göstərirlər. Sərgi barədə isə detalları Zeynəb Mirzayeva bizim diqqətimizə çatdıracaq. Zeynəb, hər vaxtın xeyr olsun. Bir daha salam, hər vaxtınız xeyir olsun. Hər ikinizi xoş eşitdim. Belə ki, asan könüllülərinə özəl olaraq artıq növbəti dəfə e, sərgi üzrə başlanıb. Belə ki, artıq bu sərginin əsas əhəmiyyəti isə ondan ibarət ki, onların istər özəl olsun, istərsə də dövlət qurumlarında işlən təminatı üçün müvafiq layihələri həyata keçirmə və onlara bu istiqamətdə bir çıxır açmaqdır. Və bu günə qədər bu tədbirlərin sayı ilə bağlı, eyni zamanda bu layihədən yararlanan gənclərin statistikasından bağlı son məlumatlar ilə Canlı bağlantımız vasitə ilə diqqətinizə çatdıracağıq. Həm söhbətimizdə Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşa Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin Sektor müdiri Əsli İbrahimlidə. Hər vaxtınız xeyir olsun Əsli xanım, xoş gördük sizi. Ümumiyyətlə bu gün burdakı sərgidə neçə şirkət və neçə nümayəndəli ümummilikdə iştirak elir və neçə gənc belə bir imkana yararlanmaq şansı qazanır. Təşəkkür edirəm Zeynəb xan, çox gəlmisiniz. Bəli, bu gün biz 7 saylı Bakı Asan Xidmət Mərkəzindəyik və Asan könüllülərinin 3-cü karyera sərgisi həyata keçirilir. Bu sərgiyi Asan Kadr Karyera Mərkəzi tərəfindən həyata keçirilir və bugünkü sərgimizdə 50-yə yaxın ölkəmizin tanınmış, nüfuzlu şirkətləri, işə götürənləri öz nümayəndələri vasitəsilə təmsil olunurlar. Ümumiyyətlə qeyd etdim ki, bu sərgidə böyük əksəriyyət asan könüllüləri olması ilə yanaşı, həmçinin digər könüllü təşkilatlarının gəncləri və digər bütün gənclərimiz də bu sərgidə təmsil ola bilirlər, iştirak edə bilirlər. Və Asan Kadr Kariyero Mərkəzinin əsas məqsədlərindən biri elə asan könüllülərinin işlə təminatına dəstək göstərməkdir. Bu çərçivədə bu günə kimi 3300-dən çox gənc artıq işlə təmin olunub ə qeyd etməliyəm ki bu sayın böyük bir əksəriyyəti elə asan xidmət strukturlarında olan işçiləri təşkil edir. Asan xidmət mərkəzlərində gördüyünüz işlərin böyük əksəriyyəti məs asan xidmət mərkəzlərində öncədən könüllü olmuş, bu fəaliyyəti görmüş gənclərdir. Milli Dövlət Agentliyi qeyd etməliyəm ki, könüllərin inkişafı üçün mütəmadi layihələr, tədbirlər həyata keçirir. Könüllərimizin şəxsi karyera inkişafı bu mənada agentliyin siyasətinin əsas istiqamətlərindən biridir. Ə bugün gördüyünüz karyera sərgisində əla əsas məqsəd də asan könüllülərinin belə deyək ki, yetişmiş, artıq bir sıra təlimlərdən, tədbirlərdə iştirak etmiş, bir sıra iş gücə yar ənənələr, bacarıqlar formalaşdırmış asan könüllülərinin işə götürənlərlə əlaqələrini formalaşdırmaq məqsədi ilədir. İşə götürənlər bu sərgidə asan könüllüləri üçün iş təcrübə imkanları təklif edir əm onların potensialından necə daha yaxşı yararlana bilərik bu barədə müzakirələr aparılır ki gələcəkdə də hesab edirik ki bu karyera sərgisinin nəticəsində daha çox asan könüllüsün məşğulluğu təmin olunacaqdır Çox sağ olun, təşəkkür edirəm sizə ətraflı və dolğun məlumat üçün. Bir məqamı sizə nəzərinizə çatdırım ki, sözü gedən karyera sərgisinin irəliyəyən müddətə artıq regionlarda da təşkili nəzərdə tutub. Bizim çatdıracağlarımızda bu qədər söz yenidən xəbər mərkəzimizə. Təşəkkürümüzü bildiririk, Zeynəb, ətraflı məlumatı təqdim etdiyinizə